İlk növbədə Ermənistanın göstərdiyi və atdığı addımlar ondan ibarətdir ki, məhz Ermənistan tərəfi 2-ci Qarabağ müharibəsindən indiyənə qədər maksimum şəkildə silahlanmaya meyillənib. İlk növbədə hal-hazırda Ermənistanın etmək istədiyi əsas məsələ vaxt qazanmaq, ikinci növbədə maksimum şəkildə silahlanmaq, üçüncü məhz havadarları tərəfindən orduda yeni birliklərin formalaşdırılması. Burada rəsmi olaraq Fransanın Ermənistana təyin olunmuş hərbi müşaviri var, Birləşmiş Ştatların hərbi müşaviri var, ora təlim keçən Fransa hərbiçiləri var və hansı ki bir çox texnika tədarük ediblər Ermənistana. Onların da öyrənilməsi üçün Ermənistanda o münbit şərait olmadığına görə onların Fransada göndərilib oxunması təmin olunur hərbi təhsil sistemində. Və bugün göstərilən görüntülər Ermənistan məhz 2-ci Qarabağ müharibəsindən sonra əsasən Azərbaycanla şərt həmsərhəd bölgəyə terrorçu qruplaşmalar, birləşmələr ki var, YEKRAP-adı, ARAMO-du və bununla VOM-adı, həmən o təşkilatın üzvlərini məhz Azərbaycanla şərt həmsərhəd bölgəyə yerləşdirməkdə əsas o riyakar niyyətini bir daha ortaya qoyur. Bu da onu deməyə əsas verir ki, Ermənistan sadəcə vaxt qazanır burada. Və bu görüntülər də bir daha onu göstərir ki, Ermənistanın bununla bağlı ciddi bir hazırlığı var. Və bilirsiniz, bundan öncəki səfərbərliklə yox, ehtiyatda olan zabitlərin və eyni zamanda gizirlərin, əskərlərin təlimlərə cəlb olunmasını biz müşahidə etdik. Məhz kəşfiyyat və xüsusi təyinatlı qüvvələrdə xidmət eləyənləri ora cəlb etdilər. Və bu da onu deməyə əsas verir ki, Ermənistan tərəfi məhz vaxt tutaraq müəyyən mənada havadarlarının da dəstəyi ilə revanşa həvəslənir. Əlbəttə ki, bu onların bu həvəsi onlar üçün yaxşı nəticələr verməyəcək. Çünki bugünə qədər Azərbaycan tərəfinin etdiyi xəbərdarlıq, danışıqlar yolu ilə məsələnin həlli, humanizm əlini məhz biz riyakarlıqla qarşılıq verdiyini gördük. Bundan sonra da inanmıram ki, hər hansısa bir vəziyyətdə Ermənistan ağlı başına gəlsin və sülhlə bağlı bir niyyətini ortaya qoysun. O ancaq dildədir və sözdədir.